Bakıda bir ağacı salıb, əkib yani, bir ağacı əkib böyütmək, bilin, bunu mən bilirəm, həyatımdan keçirmişəm, bir evladı böyütməyə bərabər şeydir. Çünki Bakıda ağac əkmək çətindir. Xatirinizə salın, vaxtı ilə Bakıda ağaclar yoxdur. Maksim Qorkinin sözlərini yadınıza salın, əsrin əvvəlində Bakıya gələn. Mayakovskinin sözlərini yadınıza salın, o vaxtlarda 20-ci illərdə Bakıya gələn ki, Bakıda cəmisi 2-3 dənə mən ağaç gördüm. Ancaq biz Bakını yaşıllaşdırdıq. Bəli, küçələri, meydanları, Bakıdan aeroportdan gedən o böyük trassanı başqa yerləri yaşıllaşdırdıq. O cümlədən həmən Bakıxanov qəsəbəsini, o cümlədən Patandar qəsəbəsini, xalqlar dostluğu, orada böyük parkı, o ağaçları nə qədər əziyyətlə saldıq. Biz subotniklər keçirdirdik, iməcillər keçirdirdik. İnsanlar gedib o ağaçları əkirdi və təhkim etmişdi gedib həftədə bir dəfə, iki dəfə onları suvarsınlar, böyütsünlər. Bu Bakı üçündür, bu xalq üçündür, bu bizim təbiətimiz üçündür.